بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه ومن تبعهم بإحسان إلى يوم الدين أما بعد السلام عليكم ورحمة الله وبركاته مختصر صحيح عقيدة سؤال جواب سؤال 15 هل المؤمنون يرون الله؟ Möminlər Allahı görəcəklərmi? El-cavab, nəam, yərəvnəhu fil-cənnə və huvə əəzəmu nəim. Bəli, cənnətdə görəcəklər və o ən böyük nemətdir. Əd-dəlilu minəl-Qur'an, Qurandan dəlil. Qalə Allahu Tealə, uca Allah buyurur. Vücuhun yəvmə izin nəzirə ilə Rabbihə nəzirə. O gün neçə-neçə üzlər nurlanacaq və öz Rəbbinə baxacaqdır. Əd-dəlilu minəs-sünnə, sünnədən dəlil. Qalə Rasulullah sallallahu aleyhi və səlləm, Allah elçisi sallallahu aleyhi və səlləm belə buyurur. İnnəkum sətərəvnə rabbəkum iyanə, kəmə tərəvnə həzəl qamara, lə tudəmunə fi rüyətihi. Siz Rəbbinizi bir-birinizə mane olmadan gözlərinizlə bu ayı gördüyünüz kimi görəcəksiniz. Buxari və Müslim rəvayət etmişdir. Bu dünyada Allahı görməyimiz mümkün deyil. Çünki buna bədənimiz tab gətirməz. Axirətdə isə uca Allahı görmək ancaq Allahın mömin qullarına nəsib olacaq. Kafirlər isə Allahı görmək nemətindən məhrum olacaqlar. Subhanəkə Allahumma və bihəmdik və əşhədu ən lə iləhə illə ənt. Və əstəğfiruka və ətubu iləyk.